Cara. Eyvden. Valla bak, səbirli olun. Qaqamı satmama verəcək. Deyib. Şala, mənim ekranımı birdən 1 milyon eləyək, girib çıxmır. Gəl elə belə oynayaq onda. Lama, sənə mahnı tapmışam, Lama. İnanmırsan, bak. Ay Dəniz, hər kimdirsə Allah bəlalarını versin. Allah, bugün meçiddə oturub bir saat qarqış edəcəm. O qədər yanır ağa ürəyim. Bugün meçiddə oturub bir saat qarqış edəcəm. Elə canlı da gedəcəm sizlə. Bu keyfi necə salır? Bu keyfi necə salır? Bəlkə ritim oynayaq. Hə? Nəfəs. Aynən.